34-cü sualımızı həll edək. Bizə ABC üçbucağı verilib. Y nöqtəsi üçbucağın daxilə çəkilmiş çevrənin mərkəzidir. Həmçinin bilirik ki, tənbörənlərin kəsişmə nöqtəsidir. DY paraleldir AB, YF paraleldir BC və digər şərtləri nəzərə alaraq bizdən AB tərəfini tapmamız tələb olunur. AB-ni bir X-la işarə edək. Dedik ki, Y nöqtəsi tənbörənlərin kəsişmə nöqtəsidir. Ona görə də A-dan Y-yə doğru bir tənbörən çəkək. Bu zaman AB ilə D paralel olduğundan Z kuralına görə bu bucaqla bu bucaq bir-birinə bərabərdir. Onda ADY üçbucağı bərabər yanlı üçbucağı olur. Yəni Y-də 5-dirsə, AD də 5-dir. Eyni qaydada C-dən Y-yə doğru bir tənbörən çəkək. Yenə YF ilə BC paraleldir. Z kuralına görə bu bucaq bir-birinə bərabərdir. Yenə YFC bərabər yanlı üçbucağı olur. Yəni YF 7-dirsə, FC də 7-dir. Şərtləri nəzərə alsaq görərik ki, AC bərabərdir 6, üstəgəl 5, üstəgəl 7, 18. Və bilirik ki, ABC üçbucağı ilə YDF üçbucağı oxşar üçbucaqdır. Oxşar üçbucaq olduqlarından bucaqlar da bir-birinə bərabər olacaq. Yəni A-nı alfa ilə işarət etsək, D-də alfaya bərabərdir. B-ni beta ilə işarət etsək, Y-də beta olacaq. C-ni bir qamma ilə işarət etsək, F də qamma olacaq. Üçbucağın oxşarlığını nəzərə alsaq, yaza bilərik ki, betanın qarşısında durub 6, betanın qarşısında durub 18 bərabərdir. Qammanın qarşısında durub 5, qammanın qarşısında durub X. 6 ilə 18 ixtisar gedər 3. X də bərabər olur 3 vur 5, 15. Cavabımız D variantı 15.